Lənkəranda daha bir yeni yetmə dənizdə boğularaq ölüb. Bədbəxt hadisə rayonun Sütəmurdov kəndində nəzarətsiz çimərlikdə baş verib. APTV xəbər verir ki, Cəlilabad rayon Alar kənd sakini 16 yaşlı Nuran Əmirov qohumları ilə Lənkərana dənizdə çimməyə gedib. O dənizdə çimərkən boğulma təhlükəsi ilə üzləşib. Fövqəladə Hallar Nazirliyinin ciddi həcmli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc xilas ediciləri Nurlan Əmirovu sudan çıxarıblar. Əraziyə gələn təcili tibbi yardım briqadasının əməkdaşları yeniyetməyə ilkin tibbi yardım göstərsələr də onun həyatını xilas etmək mümkün olmayıb. Uşaq çox gözəl uşaq idi, 15-16 yaşı var. İndi çimməyə gəliblər də öz qohumları ilə, əmsi ilə gəlmişdi. Onun nə təhər olubsa boğulub da. Orada son vaxtlar 2-3 nəfər də uşaq boğulub. Yəni buradan istifadə eləmək istəyirəm ki, bu ekran qarşısında xahiş eləyəm, diqqətli olsunlar, orada çimməsinlər. Yəni belə olmaz, 15-16 yaşlı uşağın nə günahı var ki, orada suyun dərinliyi də yoxdur. Dəniz elə də dərin deyil. 500 metrə gedirsən, elə də dərin deyil dəniz. Amma yəni gəl gör, görsən də arda-arda faciə baş verir. Allah rəhmət eləsin, çox gözəl uşaq idi, əm nəvəsi idi. Söz tapmıram deməyə, başları sağ olsun, Allah rəhmət eləsin. Meyit daxili və xarici müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. İlkin Rızaev, Rövşən Almazoğlu, Süphan Şərif, APTV Lənkəran.